13 yaşım var idi. 12 il keçirdiyim o möhtəşəm qış fəslinin 13-cü ilini yaşayırdım. Amma deyəsən bu qış daha sərt keçəcəkdi. İndi sizə həyatımı məhv edən 13-cü qışımdan danışacağım. Hər şey kaş o səhər heç açılmazdı dediyim gün dəyişdi. Soyuq qış səhəri idi. Hər tərəf ağ örpəyə bürünmüşdü. Qapı sərt şəkildə döyülməyə başladı. Bir qədər sonra ayaqla vururdular. Səs hamımızı qorxutdu. Atam qapını açan kimi avtomatın arxası ilə sinəsindən vurdular. Zərbənin təsirindən qeyri-ixtiyari olaraq atam yerə sərildi. Sonra silahı bizə doğruldaraq çölə çıxmağımızı əmr etdilər. Bizi evimizin qabağındakı meydana apardılar. Burada çoxlu adamlar var idi. Əksəriyyəti də qadın və uşaq. Bir qədər sonra hərbi maşınlardan 20-yə yaxın əsgər düşüb bizə doğru gəldi. Avtomatı üzümüzə tuşlayaraq maşınlara çıxmağımız üçün əmr verdilər. Meşənin yaxınlığında bir yerə gətirdilər. Elə maşından düşəndə gördüklərimdən şoka düşdüm. Dörd bir yanda işgəncə var idi. Qadınlar zorlanır, kişilər döyülürdü. Avtomatın arxası ilə kişilərin cinsi orqanına vururdular. Bizim kişilərdən uşaq dünyaya gəlməməsi üçün yeni doğacaq nəslin onlardan olacağını deyirdilər. Bir qədərdən sonra kişiləri maşından düşürdülər. Atam gözə dəymirdi. Hamı aç susuz idi. Mənsə özümü qır qazanına atılmış və bir azdan əriyib məhlula dönəcək kimi hiss eləyirdim. Balaca bədənimlə insanların arasında özümü unudulmuş kimi hiss etməyim biraz təsəlli verirdi. Sanki kiçik olmam avantajım idi. Bir qədər sonra qaranlıq çökdü. Göstərişə əsasən bizi hərbi maşınlara yığaraq meşəyə doğru apardılar. Yollarda gördüyüm mənzərə dəhşət idi. Şəhər qan gölünə dönmüşdü. Adama elə gəlirdi ki, bulud yağış əvəzinə qan yağmışdı. Ortalıqda düşmən ordunun əsgərləri görünürdü. Yerə sərilmiş insanların ölüb-ölmədiyini yoxlayırdılar. Hərəkət və səs gələn kimi yenə güllələyirdilər. Daha əvvəl görmədiyim yerə gətirdilər bizi. Burada da xeyli əsir və eyni işgəncələri gördüm. İnsanları diri-diri yandırırdılar. Bəzi kişilər irəli çıxıb hansısa qadını qorumaq istəyəndə güllələnirdi. Bugünə qədər yadımdadır. Bir neçə dəqiqə ərzində 20-yə yaxın kişi öldürüldü. Onların çoxu qadınlara qarşı o mənzərəni görməkdənsə sanki etiraz edib güllələnməyi daha üstün tuturdu. İnsanlıq tarixinin o mənzərəni görməyə hazır olmadığını əminəm. Baş verənləri görməmək üçün ölmək istəyirdim. Hər dəfə insanlara edilən vəhşiliyi görəndə ətimdən ət kəsilirdi. Beynimi uyuşdurmaq, yatmaq, yox olmaq istəyirdim. Gənc qızlara atalarının gözünün qarşısında təcavüz edir və qorxulu filmlərdə əcaib rol ifaçısı kimi qəhqəhə çəkirdilər. Ölümə məhkumsuz, soyunuzu qurudacaq, qarnınızda bizim oğlanlarımızı daşıyacaqsınız deyib qadınlara hücum çəkirdilər. Gözümün qarşısında hamilə qadının qarnını cırıb uşağı çıxardıb ocağa atmışdılar. O mənzərəni görəndə mən çoxdan özümdən getmişdim. Gözümü açanda o vahimənin içində gözyaşlı anamı gördüm. Orada qaldığım 4 gün davam edən vəhşilikdən geriyə az sayda sağ insan qalmışdı. O vaxta qədər mənə, anama və bir neçə qadına toxunmadıqları möcüzə idi. Növbəti gecə göyün üzü qırmızı idi. Sanki yerdəki qanın rəngi göydə əksini tapmışdı. Qaranlıq, pis qoxulu otağın bir küncünə sıxılmışdıq. Birazdan ayaq səsləri gəldi. Anam məni bərk-bərk qucaqlayıb bağrına basmışdı. Əlacı olsa sanki yenidən bətnində gizlədəcək qədər titriyirdi. Amma titrəməsi boş yerə deyildi. Çünki o ayaq səslərindən gələn əl məni anamdan dartıb qopardı. Az qalırdı naləsi göyə çatsın. Onu daha əvvəl belə görməmişdim. Məni nə üçün apardıqlarını başa düşmürdüm. Ağlayır, bildiyim bütün yalvarışları eləyirdim aparmamalar üçün. Dəhliz boyunca gah sürüyərək, gah itəliyə-itəliyə bir otağa atdılar. Özümü itirmədən sakitləşdim. Otağa göz gəzdirdim. Hiss olunurdu ki, bu otaq digərlərindən səliqəli və hansısa rütbəli şəxsə məxsusdur. Bir qədər sonra dəhlizdə iti və ağır addımlar eşidilməyə başladı. Qalın bir səs onun qızıdır, sualını verib cavab almadan içəri daxil oldu. Hündür, kök, 45 yaşlarında saqqallı, saçında tək-tək ağ tük görünən adamla göz-gözə gəldi.
üzündəki nifrət, ürək bulandıran gülümsəmə ilə üzümə baxdı. Qəfəsdən açılan vəhşi heyvan kimi üstümə şığıdı. Sadəcə əlimi üzünə atıb cırmağa fürsət tapa bildim. Çünki bir qədərdən sonra saçımdan yapışaraq divara çırpmışdı. Bədənim sanki maşın altından çıxmış kimi sızıldayırdı. Deyəsən, dişim qırıldığı üçün ağzım da qan içində idi. Alnımdan axan qan da üzümdən süzülərək gözümə dolmuşdu. Özümə gəlib qan dolu gözlərimi açanda qarnımdakı dəhşətli ağrı bütün ağrılarımı unutdurmuşdu. Bədənim keymişdi. Hərəkət etmədən fikirləşirdim. Anamın niyə nalə etməsini indi daha yaxşı başa düşürdüm. Artıq balaca qız yox, təcavüzə uğramış qadın idim. İçi parçalanmış, hissə alınmış. Həm bədəninə, həm ruhuna, həm gələcəyinə təcavüz edilmiş qadın. Qadın kimi formalaşmayan kiçik bədənim təcavüzün ən dəhşətlisinə məruz qalmışdı. Yerdən qalxa bilmirdim. Sanki illərlə yatağa bağlı xəstə idim. İndi isə yataqdan yerə düşmüş həmin köməksiz xəstədən fərqim yox idi. Özümə gəlmədən növbəti dəfə eyni adam daxil olmaqla digər şəxslərin təcavüzünə məruz qaldım. Üzünü cırdığım yekəpər hər dəfə şüşədə və ya güzgüdə özünü görəndə çəkdiyi siqareti bədənimdə söndürərək balaca fahişə ilə başlayan söyüşləri sıralayırdı. Təbii ehtiyacım üstümə töküldü. Sizi belə məhv etmək lazımdır, deyildi. Bədənim siqaret kötüyünün yanıqları, içim parçalanmış halda daha nə qədər dözə bilərdim. Bəzən elə bilirdim, gördüklərim yuxudur. Amma hər dəfə diksinib özümə gəlirdim. Ölmək üçün çarələr axtarırdım, amma əslində ölüdən fərqim yox idi. Qurtuluşum da belə oldu. Ölü bilib, digər cəsədlərlə birlikdə bir dəriyə atmışdılar. Sonradan öyrəndim ki, əskərlərimizdən biri təsadüfən xırıltımı eşidib, məni Ağdama xəstəxanaya aparıb. Bir neçə il danışa bilmədim, dilim tutulmuşdu. Bədənimdəki yaralar sağaldı. Ancaq izləri həm bədənimdə, həm də ruhumda qaldı. Elə həmin gündən bütün qoxular barıt, bütün rənglər qırmızı və qara, bütün səslər avtomat və bomba səsləri oldu. Nə uşaqlığımı yaşaya bilmədim, nə gəncliyimi, nə qadınlığımı. Sevişmə sonrası qadın olmadım mən. Gənc qızlıqdan qadınlığa keçid etmədim. Ehtiras, hərarət, istilik nədir bilmədim. Əsir oldum, övlad oldum, şəhid qızı oldum, kimsəsiz oldum, şagird oldum, tələbə oldum, amma qadın ola bilmədim. Aynanın qarşısına keçib bədənimə baxanda siqaret izlərini görüb bədənimdən iyrəndim. Başımın sağ tərəfindən, həmin gün kökündən yolunan saçımın keçəl yerini görəndə üzümdən iyrəndim. Fəryadımı kimsə eşitmədiyi üçün qulağımdan getməyən səsimdən iyrəndim. Qadın olduğum gün qadın olmağımdan iyrəndim. Qadınlığı rədd etdim. Hamı məni Xocalıda təcavüzə uğramış qız kimi göstərdi. Bir daha mən yenə özümdən iyrəndim. Bir gerçək var idi əslində. Mənim bədənimi barmaqla göstərənlərin vicdanına təcavüz edilmişdi. 12 il yaşadığım Xocalı ağlımda 4 gün və bir adla qaldı. Təcavüz.